Mən Qurbətova Şəmsiyə Xoxan qızı. Bakı şəhər Xətai rayon Rahim Məmmədov küçəsi ev 20A mənzil 86-da yaşayıram. Biz bura qədər Ukrayna Respublikasında yaşamışıq. Yoldaşım Ukrayna vətəndaşıdır. Ağır avariya keçirdiyinə görə daha işləyə bilmirdi. Ona görə də məcbur olub. Orada kiçik də olsa biznesimiz var idi. Ona görə məcbur olub hər şeyi satıb, evimizi, obyektimizi satıb vətənə qayıtdıq. Burada da bizə bacımın kürəkəni Ömərov Şamil Elmaqoğlu köməklik elədi ki, burada mənzil alaq. Özümüz üçün kiçik də olsa bir biznes burada da təşkil eləyir. Xətai rayonu dediyim ünvanda, həmən binada 3 dənə mənzil aldıq. Birini təmir eləyib içinə girəndən sonra 2009-cu ildə əlində sənəti olan, 2009-cu ilin sənəti olan İsmailova Ziyafət Sultan Həmid qızı əlində sənət gəldi ki, bu ev mənimdir. Sonradan yoxladıq, gördük ki, o biri iki mənzildə başqasına məxsusdur. Bu mənzilləri də bizə satan, özünü həmən binanın şirkətin direktoru kimi təqdim eləyən Əsgərov Hüseyn Kamiloğlu olub. Sonra bundan sonra məhkəməyə müraciət etdinizmi? Yəni hər iki mənzillə. Əvvəl polisə müraciət etdik, polis idarəsinə. Birinci Xətai rayon polis idarəsinə müraciət etdim. Neçə aylar keçdi, gördüm işdən bir xəbər yoxdur. Gedib işimi tələb elədikdə orada iş Şasvar Əliyev müstəntiq onda idi. O da mənə dedi ki, incimə, mənə yuxarıdan zəng olunub ki, bu işi bağla. Bu işlə bağlı mənim heç bir işim görülmədən, mənə dəyən ziyan ödənilmədən, bilmirəm necə bu işi bağlaya bilərlər. Sonradan məlum oldu ki, Əsgərov Hüseynin Abşeron rayonunda da dələduzluq işi olduğuna görə mənim işimi göndəriblər Abşerona. Bir ildən çox da Abşerona ayaq döydüm. Burada da müstəntiq İlkin Kərimov. Zor gücünə də olsa, axır özümü zərər çəkmiş kimi təqdim elə, qəbul elətdirdim. Yenə də burada da müstəntiqlər Əsgərov Hüseynlə pulu, rüşvəti alırlar. Mənim heç bir işim görülmür. Mənə də təhdid eləyirdilər ki, bu tutulacaq, sən qalatsan küçələrdə, bu yoluna məni qorxuzdurdular. Beləliklə, iş o yerə gəldi, çatdı ki, işi göndərdilər şəhər prokuroruna. 2 ildir süründürməçilik davam eləyir, iş buradan ora, oradan bura gedir. Hüseynə də gözünün üstə qaşın var deyən yoxdur. Çünki Hüseyn deyir ki, mənim yuxarıda adamlarım var. Elə mən kimin adını çəkmişəm? O əsas çəkdiyi ad Bəylər Əyyubov. Deyir mənim qohumumdur. Sonra General Kamran Əliyev, bilmirəm o kimdir, deyir o mənim qohumumdur. Bugünkü günə qədər də elə aldadır. Bu gün sabah pulun ödəniləcək, amma heç bir nəticə yoxdur. İş məhkəmələr nə yerdə qaldı? Məsələn, mənzillərlə bağlı məhkəmə qərar çıxıb noyabrın 2018-ci il noyabrın 2-sində Xətai rayon İcra və Probasiya İdarəsinə verilib. Orada da mənim işim Toğrul Baxşəliyev də idi. Bir ildə tamamdır ki, heç bir nəticə yoxdur. Nə vaxt gedirəm? Toğrul zəng eləyir Hüseyn. Hüseyn deyir ki, gələcəm. Hələ mən görməmişəm ki, Hüseyn gəlsin orada Toğrula ya mənlə bir yerdə üzləşmə olsun ya izahat versin. İcra ilə bağlı, icra, yəni məhkəmə. İcrada da, mənim yanımda. Kimə müraciət etmisiniz? Ədliyyə Nazirliyində olmuşam. Prezident administrasiyasına hər ayın biri ora gedirəm. Onlar yönəldirlər Ədliyyə Nazirliyinə, Daxili İşlər Nazirliyinə. Yer qalmayıb getməmiş, amma bir nəticəsi yoxdur. İndi də işimi alıb başqa bir icra məmuruna veriblər. Yenə də bir nəticəsi yoxdur. General Nurəddin Mustafayev, onun da qəbulunda olmuşam. Ədliyyə Nazirliyində Nazir Mavinin də qəbulunda olmuşam. Amma bir nəticə yoxdur. Ona görə də mən inanıram ki, Hüseynin arxasında duran var, onu qoruyan var. Bildiyiniz Hüseyn Əsgərovla bağlı məsələ nə yerdədir? Yəni ona cinayət işi açılıbmı? Hüseyn haqqında cinayət işi açılıb, amma nə onu həbs eləyən var, Hüseyn arxayın gəzir özü üçün. Mənim üstümə o adam qalmayıb, minnətçi göndərir. Kimləri göndərir?
Hacı Rahim adında biri zəng elədi. Hüseynin borcu bizim borcumuzdur. Adını dəqiq bilmirəm, elə Seyid deyirlər. Bu adamlar mənə minnətçi düşür ki, Hüseyni tutdurma. Biz onsuz da Hüseyni tutan yoxdur, olmayacaq da. Amma bu adamlar da işə qoşulandan sonra bunlar da məni allatdılar. Şəhər prokurorluğunda getdilər, müstəntiqin yanında zamin durdular ki, Hüseynin pulun qoşmuşuq özümüzə, iş var, işlədib Hüseynin pulunu biz ödəyəcəyik. Buna dəyən ziyanı biz ödəməliyik. Yenə də indi heç mənə heç telefonuma cavab vermirlər. İndi də işi göndəriblər korrupsiya. Korrupsiyada da müstəntiq mənə deyir ki, sən get pulu kürəkənin, bacın kürəkənindən al. Burada Hüseynli bir iş yoxdur. Halbuki bütün qolu, peçatı Hüseynindir. Hüseynə məxsus olan peçatlandır. Birliyin binasından mənə götürüb Qurtuluş 93-ün peçatı ilə mənzil yazıb. Bir dəfə 2018-in iyununda bir dəfə intihara cəhd eləmişəm. Danışa bilmirəm. Və niyə, intihara niyə cəhd eləyirsiniz? Yəni, hüquq yoxdurmu? Və müraciətinizə baxan yoxdurmu? Yoxdur, yox. Heç kim yoxdur. Dövlət qurumları rüşvəti alır. Zərər çəkmişə baxan yoxdur.